Oğuzda qətil hadisəsi törədilib. Hadisə rayonun Mollalı kəndinə yaxın meşəlik ərazidə baş verib. Belə ki, kənd sakini 33 yaşlı Toğrul Kərimov həmkəndlisi 31 yaşlı Pərvin Məmmədovu borcu olduğu üçün 3 üç gün əvvəl meşəlik əraziyə tüfənklə öldürmək məqsədi ilə aparıb. Həmin ərazidə onu öldürüb basdırmaq üçün qəbir yeri də qazıb. Bu zaman əlbəyəhə dava düşüb. Nəticədə tüfənkdən açılan atəş Toğrul Kərimovun qarın boşluğuna dəyib və o hadisə yerində dünyasını dəyişib. Daha sonra Pərvin Məmmədov həmkətlisinin qazdığı qəbirdə onun özünü basdırıb. Rayon hüquq mühafizə orqanları əməkdaşlarının həyata keçirdiyi əməliyyat-axtarış tədbirləri nəticəsində qətl hadisəsini törətməkdə şübhəli bilinən Pərvin Məmmədov saxlanılıb, faktla bağlı cinayət iş açılıb, qətlinin təfərrüatları araşdırılır.